edir. Deməli deyirik ki, ağacı tapanda yazın. Yazın, ağacı tapanda. Ağacı tapanda yazın. Ağac bərabərdir. Markerimizə yaman yazıraq. Ağacı tapanda aralığın üzərinə bir gəldik. Aralıq üstə gələk bir. Yəni, verilən aralığın üzərinə bir gəlirik. Aralığı tapanda isə aralıq bərabərdir, ağaçdan bir çıxır. Yazın. Aha. Bunu qəşək köçürdün dəftərinizə, gözəl müəllimələr. Gedək növbəti izaha. Aha. Səsləri açanlar, səsləri bağlayın. Axı, 2 dəqiqə bundan qabaq söz danışdım. Bu oldu birinci qayda. İndi lövhəni silirəm. Aha, getdik gözəl müəllimələrim. Deyir ki, ümumiyyətlə yadınızda saxlayın ki, ağac aralıq məsələləri tənasüblə həll olunur, yazın. Ağac aralıq məsələləri tənasüblə həll olunur. Və düz mütənasib olur. Yəni, düz mütənasibli olanda həmişə demişdik ki, əgər bir məsələdə düz mütənasiblikdirsə, bax belə vurulur, bax belə. Yəni, çarpaz. Buradakı ədəd, buradakı ədədə vurulur. Buradakı ədəd, buradakı ədəd. Yəni, bunu yazın ki, mən buna ait məsələ deyə bilim. Bunu yazın. Deməli, dedik ki, ağac aralıq məsələlərində hər zaman bu məsələlər tənasüblə həll olunur və düz mütənasib. Düz mütənasib deyəndə çarpaz. Buradakı ədəd, buradakı ədədə vurulur, buradakı ədəd, buradakı ədədə vurulur. Çöldəki nə qədər dərs keçirsə, bir o tərəfə getmə olar. İndən o tərəfdə gedək, da sən zəncəm, orta dərs keçirsə, ayıbdır. Hə! Növbəti sualı indi yazıram. Yazırıq ki, məsələ, düz xətt üzərində hamı yazsın, düz. Xətt üzərində düz xətt üzərində 3 nöqtə arasındakı məsafə yazın. 3 nöqtə arasındakı məsafə. Yəni 10 metr olarsa 5 nöqtə arasındakı məsafəni tap. Məsafəni tap. Diqqətlə qulaq asırsınız. Ümumiyyətlə yadınıza saxlayın ki, bax burada 3 nöqtədir. Bax gəlin 3 dənə nöqtə qoyaq. 1, 2, 3 nöqtə. 3 nöqtənin neçə arası var? 1, 2. Deməli burada nöqtəni yox, aranı götürəcəyik. Deməli yazıram 2-yə 10 metrdirsə 5 nöqtənin neçə arası var? Gəlin baxaq. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4. Deməli, 5 nöqtənin 4 arası olduğuna görə 4-də də x götürürsən. Tənasüblə həll elədik mi? Aysa, indi buradakı bura vurulur, buradakı da bura vurulur. Yazırsan, 2x bərabərdir 40-a. Onu vururam 4-də də. X də bərabərdir 40-ı da 2-yə böləndə 20. Cavab 20. Yazın. Cavab 20. Deməli, burada nöqtəni götürmürsən. Yadınıza saxlayın. Aranı götürürsən. Aranı götürürsən və verilən metrə bərabər edirsən. 3 nöqtə niyə yazmadım? Çünki burada nöqtənin arasından söhbət gedir. Nöqtədən söhbət getmir. Fikrim çatırmı, müəllimələr? Mən hələ ki izah edəcəm, siz qulaq asacaqsınız. Sonra sizə verəcəm. Növbəti məsələni yazıram. Deyir ki, bərabər aralıqda ağaclar düzülüb. Yazın. Bərabər aralıqda ağaclar düzülüb. Bərabər aralıqda ağaclar düzülüb.
ağaçlar düzülüb. Aha, nə deyir? Deyir, bərabər aralıqda ağaçlar düzülüb. Üçüncü və yedinci ağaç arasındakı məsafə 24-dür. Üçüncü və yedinci ağaç arasındakı məsafə məsafə 24 santimetrdir. İkinci və onuncu ağac arasındakı məsafəni tap. İkinci və onuncu ağac arasındakı məsafəni tap. Əla. Burada sizə ən asan bir yol öyrədəcəm. Diqqətlə qulaq asırsınız. Ay gözəl müəllimələr. Birinci, 7-dən 3-ü çıxırsınız. Yazıram, 7 çıxaq 3, bərabər neçiyə? 4-ə. Bu elə 4 dənə ara. Sonra 10-dan 2-sini çıxırsınız. 10-dan 2-sini çıxanda 8. Bərabərdir 8 ara. Deməli, 4-ə. Axı, 4 24 idi. 4-ə 24-dürsə, 8-ə də x-dir. Sonra tənasüblə həll edirsən, bunu buna vurursan, bunu buna vurursan. 4 x bərabərdir. 24-ü 8-ə vurun görək neçə eləyəcək? 192 eləyirmi? 192-ni də bölün 4-ə. X bərabərdir. 192-ni 4-ə bölün görək neçə eləyəcək? 32, 48. Düzdürmü müəllimələr? Cavab 48. Bir dəfə də izah eləyirəm, diqqətlə qulaq asın. Bərabər aralıqdadır ağaclar düzülüb. 3-cü və 7-ci ağac arasındakı məsafə 24-sə, 2-ci və 10-cu ağac arasındakı məsafəni tap. 7-dən 3-ü çıxdım, yazdım 4 ara. 10-dan 2 çıxdım 8 ara. Axı deyir ki, 3-cü və 7-ci ağac arasındakı məsafə 24-dür deyir axı. Axı 24-ü veribdir. Ona görə 4 aralı 24 götürdüm, 8-ə x götürdüm. 4-ü vurdum x-ə, 24-ü vurdum 8-ə, sonra 192-ni də böləndə 4-ə aldım 48 cavabını. Başa düşdünüz müəllimələr? Başa düşdünüz? 48 metr. Ay, sağ olun. Sonra növbəti tapşırığa keçirik. Bu silək qəşək. Sizə də verəcəm. Hələ ki, məni izah edirəm. Siz qulaq asırsınız. Amma sonra sizə də veriləcək. Deyir ki, düz bir yolda yazın. Düz bir yolda. Müəllimələr, qırmızı markerlə yazacağım. Görün, nə effekt verir. Çünki qara markerim qutarıb. Düz bir yolda. Düz bir yolda. Düz bir yolda. Bərabər aralıqda dirəklər düzülüb. Aha, nə deyir? İdmançı. Üçüncü və yedinci dirək arasındakı məsafəni 3-cü və 7-ci dirək arasındakı məsafəni 20 saniyə keçir. Görək, məsələnin məğzində bizə nə istəyəcək? Əla, 20 saniyə keçir. O hərəkətə başlayandan neçə saniyə sonra 9-cu dirəyə çatar? O, neçə saniyə sonra, belə yazaq, qısaldaq, 9-cu dirəyə çatar. Mən birini izah edəcəm, sonra sizə verəcəm, ona görə diqqətlə qulaq asın. Bu tip məsələdə deyir ki, düz bir yolda bərabər aralıqda dirəklər düzülüb. Üçüncü və yedinci dirək arasındakı məsafə 20 santimetr, yəni 20 saniyə keçərsə, o hərəkətə başlayan neçə saniyə sonra 9-cu dirəyə çatar. Bir yaxud dedik ki, 7-dən 3-ün çıxırsan, neçəsi qalır 7-dən 3-ün çıxanda? Burada qalır 4 ara.
Ay, sağ ol. Təbii ki, bax, burada indi 9-cu veribdir. İndi deyəsiniz ki, müəllimə, bu niyə 9-dan 1-ini çıxdı? Çünki 9 dirək arasındakı neçə arası var? 8 dənə. Dirəyin 9 dirəyin neçə arası var? 8. Ona görə 9-dan 1-ini çıxırsan, yazırsan 8 ara. Burdan o tərəfəsi asandır. 4-ə 20-dirsə 8-ə də x-dir. 1-ini sizə verəcəm. Ona görə diqqətlə baxın. 4x bərabərdir. 20-ni vuranda 8-ə 160, x də bərabərdir. 160-ı 4-də bölünən neçəsi qalır? 40. Deməli, 40 saniyə keçərmiş. 9-cu dirəyə neçə saniyə sonra çatarmış? 40 saniyə sonra çatarmış. Bir də izah edirəm. Burada 7-dən 3-ünü çıxdım, aldım 4 ara. 9-dan ola bilər ki, verilməyib, amma biz 1-ini çıxmalı. Çünki 9 dirək, şalban, ağac, bunların hamısı eyni anlayışdır. 9-dan 1-ini çıxıram, yazıram 8, çünki 8 arası var. 4-də 20 saniyədirsə, 8-də x-dir. Tənasüb ilə olur, çarpaz vurulur. Düz mütənasibdir. 4-ü vurdum x-ə, 4 x, 20-ni vurdum 8-ə, elə də 160. 160-ı da 4-də böləndə aldım 40 cavabını. İndi bu məsələni köçürdün ki, mən sizə növbəti məsələni verə biləm. Ay, sağ ol. İndi mən verirəm məsələn. Deyirəm ki, ikinci və səkizinci yazın. Bax, bunu 2 və 8 eləyin. İkinci və səkizinci dirək arasındakı məsafə məsafəni 30 saniyə keçirsə, bunu siz yazarsınız. 30 saniyə keçirsə, aha, o deyir, neçə saniyə 10-cu dirəyə çatar. Bunu da 10 eləyək. Aha, yazın görək indi nətər yazarsınız. Qəşək yazın, mən də baxım. Afərin, başa düşənlərimiz də var, yazanlarımız da var. Çox gözəl, çox qəşək. Mən sunqamda qara marker olmalı. Qoy görüm. Mən olsun, başa salacaqsın, mən yaxşı başa düşmürəm. Hə, səbirli ol, başa salacam. Qoy yazsınlar. Başa. Aha. Yazanlarımız var. Deməli, başa düşənlərimiz çoxdur. Səsləri alaq. Bax, müəllimə, birinci. Səsi alaq. Səsi alaq. Allah, sən mənə səbir ver. Mən bir izahımı, siz heç vaxt imkan vermişsiniz ki, bu ya qıraqdan, kənardan. Naibə kimdir? Naibə müəllimə, səsinizi alın da olmaz axı belə. Buy. Mən birinci bu 8-dən bu 2-ni çıxıram. Bərabərdir 6. Sonra burada 10 deyilir. 10-dan 1-ini çıxıram. Bərabərdir 9. Bu aradır. Ara. Deməli, 6 aranın məsafəsini özü deyir ki, 30 saniyə keçir. Bəs 9-da neçə saniyə? X-dir, bilmirəm. 6-nı vuram x-ə. 6x bərabərdir. 30-da vuranda 9-a. 9 dəfə 3-ün 20. 270. 270-i də 6-ya bölün görək neçəsi qalır? Neçəsi qalır? X-də bərabərdir. Neçiyə? 45-ə. Afərin. Bir də izah eləyirəm. 8-dən 2-sini çıxdım, yazdım 6. 10-dan 1-ini çıxdım, yazdım 9. 6-ya 30 saniyə keçirsə, 9-a da x-dir. Bu məsələlər həmişə ağac aralıq məsələləri çarpaz olur və düz mütənasibdir. Baba, belə vurulur həmişə. Yadınızda saxlayın. Bir-birinə vurdum, böldüm, aldım 45. Başa düşdünüzsə, keçək növbəti məsələyə. Ay, nə gözəl. Ay, nə qəşək. Mənim, bu tüm məsələlərində də beləndir də. Yox, ora qaçma hələ. Hələ onları deyəcəm. Hələ ki, biz ağacı keçirik, yaxşı. Hələ ki, beynimizi qarışdırmayaq. Oldu, getdik. Yazırsınız ki, ikinci qayda ağacın tapılması. İndi biz, indi yazacağımız məsələlərdə ancaq ağacı tapacaq. Ağacın tapılması. Ay, sağ ol. Getdik. Ya Allah. Məsələni yazırıq. 120 metr yolun yazın. İki tərəfində 120 metr yolun iki tərəfində bərabər aralıqda dört metrdən bir
Dirəklər düzülüb. Dirəklər düzülüb. Birini mən yazacağım, birini siz. Ona görə diqqətlə qulaq asın. Dirəklər düzülüb. Cəmi neçə dirək var? Cəmi neçə dirək var? Dirəkdir, şalbandır, ağaçdır. Bunların hamısı eyni anlayışdır. Ola bilər burada insan belər, fərqi yoxdur. Getdik. Birinci, yadınızda saxlayın ki, bax bu 120 metri 4-ə bölürəm, yazıram 120 metr bölünsün 4. Alıram 30. 30 nə? Ara. 30 ara. Ay müəllimələr, dedik axı bu dirək sor uçur. Dirək, şalban, ağac sorsanda aldığın ədədin üzərinə bir gəlirsən. Bu elir nə? 31 dənə dirək. Sağ ol. Yazdın mı bunu? Axı deyir ki, yolun bir tərəfidir bu. Yolun iki tərəfindədir. Ona görə aldığın 31-i də 2-yə vurursan ki, yolun hər iki tərəfində nə qədər ağac, cəmi neçə ağac olduğunu tapasan. Cavab 62-dir. Təkrar edirəm. Birinci, 120 metri böldüm 4-ə, aldım 30 ara. Ağac soruşduğuna görə, dirək soruşduğuna görə, şalban soruşduğuna görə aldığım ədədin üzərinə 1 gəldim 31. Yolun iki tərəfindən dediyinə görə aldığım cavabı da 2-yə vurdum. 62 cəmi ağac, dirək, şalban olduğunu tapdım. Aydındır. Ay maşallah. İndi sizə verirəm. Bunu bir dənə köçürdək, növbətini sizə verirəm. Getdik. 150 metr yolun hər iki tərəfində 5 metrdən bir neçə dirək bastırmaq olar? Və yaxud da neçə dirək var? Buyurun, həll edin. Buyurun, həll edin. Həll edin, görək nətər yazarsınız. Hələ ki, mən baxıram, heç nə izah etmirəm. Afərin. Deməli, başa düşənlərimiz var. Nə gözəl, nə xoş, nə əla, mənə super. Nə inirik? 150-ni bölürük 5-ə. 150-ni 5-ə böləndə, baxıram ki, burada, deməli, 30 dənə nə? Ara. Düzdürmü? Axı, mən nə? Şalban dirək sor uçur. Ona görə 30-un üstünə 1 gəlirəm. 31. Yolun hər iki tərəfindən dedik. Nə görə 31-də 2-yə vururam? 60. Bu da 62-lədir. Səhv eləmirəmsə. Düzdürmü? 62. Aysa, bu da 62-lədir. Heç nə olmaz. Əsas odur ki, müəllimələr, başa düşün. Başa düşdük bunu da. Afərin. Deməli, bu tip məsələ üçün də yaza biləcəyimi? Məndən dirək soruşsa. Bax, cümlənin sonunda dirək, şalban, ağac soruşsa həmişə yadınızda saxlayın ki, aldığın sən aradır. Onun üstünə bir gəlməlisən ki, sən ağacı tapasan. Başa düşdünüz? Ay, sağ olun. Getdik, getdik, getdik. Növbəti məsələyə. Bütün ağac aralıq məsələləri bugün sizə izah eləyəcəm. YouTube izahı da çəkirəm, atacağım inşallah. Getdik. Deyir ki, 100 metrlik yolun, yazın. 100 metrlik yolun 100 metrlik yolun iki tərəfində 2 tərəfində bərabər aralıqda On metrdən bir, üç dirək düzülüb. Üç dirək düzülüb. Aha, burada biraz fərqlidir, amma eyni şeydir, düzülüb. Mən sual verir ki, cəmi neçə dirək var? Cəmi neçə? Səsi açıq olan. Ay, səsi açıq olan. Nə qarmaq istəyirsən? İmkan verəsən dərsimi keçim. Hə. Aynur müəllimə, səsi bağla. Deməli, bu tip məsələləri necə yazırıq? 100 metrlik yolun iki tərəfində bərabər aralıqda 10 metrdən bir 3 dirək düzülüb. Cəmi neçə dirək var?
Diqqətlə qulaq asın. Ay müəllimələr, orada bir məqamı atlatmısınız. Deməli, birinci 100-ü bölürəm 10-a. Yəni, bu məsələdə verilən 100 metri 10 metrə bölürəm. Alıram 10 nə? Ara. Məndən dirək soruşuna görə 10-un üstünə bir gəlirəm, yazıram 11 dənə dirək. Ay, sağ ol. Yolun hər iki tərəfindən söhbət getdiyi üçün. Yox, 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 qulaq asın. 3 dirək dediyinə görə 11-i vururam 3-ə. 33. Yolun hər iki tərəfindən söhbət getdiyinə görə 33-ə vururam 2-yə. 2-yə nə vurdum? Yolun hər iki tərəfi. Ona görə 66. Görürsünüz, harada səhv eləmişsiniz? Görün, harada səhv eləmişsiniz? Harada səhv eləmişsiniz? Yolun hər iki tərəfini vurmadınız ona görə. Yadınızda saxlayın. Bu da növbəti məsələ. Bunu da yazın dəftərinizə. Olur, mən markerimi yazmış. Gör, o qızda da qara marker var. Dəl soruşdan nə olar? Növbəti məsələni yazırıq. Nə bilir? Yazırsınız ki, bax, növbəti qəbula düşən məsələdir. Diqqətlə qulaq asın. Birini mən başa salacağım, birini sən başa salarsın. Yaxşı, daha doğrusu sən yazarsan. Deyir ki, yarım metrlik yolun, yazın. Yarım metrlik yolun, yarım metrlik yolun yoxdur. İki tərəfində yarım metrlik yolun iki tərəfində bərabər aralıqda bərabər aralıqda 20 metrdən bir tanklar düzülüb. Hər tank 3 yayım atəşi açarsa, yəni hər tankdan 3 yayım atəşi çıxarsa, açılarsa, cəmi neçə atəş açılıb? Burada atəşin sayını soruşur. Müəllimələr, 1 metrimiz neçə santimetrdir? Kim deyər? Yarım metrlik 500-dür müəllimə. Mən onun birini soruşuram. Deyirəm, 1 kilometrimiz neçə metrdir? 1000. 1 kilometrimiz 1000-dirsə, yarım kilometrimiz 500-dür. Düzdür mü? Ayda ol. Burada mən bu 500, bax bu yarım metrlik 500 deməkdir. Yanınızda saxlayın. Bax bu 500-dür. Mən buradakı 500-ü bölürəm 20-yə. 500-ü bölürəm 20-yə. Alıram ki, burada cavab eləyir 25 dənə aralıq. Axı məndən tank soruşanda, şalban soruşanda, ağac soruşanda dedi üzərinə bir gəlir axı. Ona görə 25-in üzərinə bir gəlirəm eləyir 26. 26 dənə tank. Ay, sağ ol. Hər tankdan da, yox, bircə dəqiqə, yolun iki tərəfindən söhbət gedir. Ona görə 26-nı vururam 2-yə. Eləyir. Cəmi 52 dənə. Yolun hər, deməli 52 dənə cəmi tankımız var. Cəmi 52 tankımız var. Hər tankdan da 3 dənə yayma atəşi açdığına görə, o pişi tankları da vurursan 3 dənə atəşə. Alırsan cəmi 156 ədəd atəş. Bunu köçürdün ki, mən bundan sonra verəcəyim tapışırıq. Siz gözəl biləsiniz. Yazın bunu. Təkrar edirəm. Yarım kilometrimiz 500-dür. Ona görə 500-ü böldüm 20-yə. Aldım 25 aralıq. Məndən tank soruşur, şalban soruşur, ağaç soruşanda elə bir aldığım cavabın üzərinə bir gəlirəm. Bu 25-in üstünə bir gələndə elədi 26. Axı, mənə deyir ki, yolun iki tərəfində 26-nı vurdum 2-yə 52. Hər tankdan da 3 yayma atəşi çıxdığına görə 52-ni vurdum 3-ə. Elədim nə qədər? 156. İndi sizə verəm, siz yazırsınız. Bunu silib sizə verəcəm. 2 dəqiqə gözləyirəm.
2 dəqiqə gözləyirəm. Silmirəm. Silmirəm. 2 dəqiqə gözləyib sonra silib bir dənə səsləri bağlayaq. Həm səsi açırsınız, həm də deyirsiniz silməyin. Azad, Azad kimdir bu? Azad Məmmədov. Aha. İndi sizə verirəm, siz yazırsınız. Yazın. Yarım metrlik yolun hər iki tərəfində, bax, məsələ olduğu kimi qalır, rəqəmləri dəyişirəm. Burada mən, deməli, bu 20-ni 25 eləyirəm. 25 metrdən bir taklar düzülüb. Hər takdan 4 yayım ateşi çıxarsa, cəmi neçə ateş olduğunu tap. Bir dənə rəqəmləri dəyişdim, məsələ olduğu kimi qaldı. Siz də mən kimi elə bir üstündən yaza bilərsiniz. Yarım metrlik yazıq. Təbii ki, məsələ olduğu kimi qalır. Sadəcə rəqəm dəyişir. Tamara, quşlar. Aha, yazın görək. 168. Hələ ki, cavabı özüm də bilmirəm. Gözləyirəm. İndi bir nəfər səsini açıb mən sonunda izah eləyəcək. Ona görə hamı yazsın. Buradan da izah, deməli, YouTube izahımız gedir. Çox gözəl, çox qəşək, əla. Aha, bir nəfər səsini açsın. Elə bax, Lalə Kərimova açsın. Lalə müəllimə, axşamın xeyir. Buyur, mənə izah elə. Axşamın xeyir, sənə müəllimə. Sağ ol. Müəllimə, bu məsələdə yenə yolun hər iki tərəfində deyirlər, deyildiyinə görə yenə 500-ü bölürük 25-ə. Sağ ol. Bu elədi 20. 20 nə? Aralıq. 20 aralıq. Aysa, sonra? Yəni, bizdən tankları soruşduğuna görə üstünə bir gəlir. Aysa, o. Aysa, o. Hər iki tərəfini dediyinə görə 21-i vurduq 2-yə. Aha. 42-ni də vuruq. O, ateşlərin sayı 4 yayım ateş olduğuna görə 42-ni də vuruq 4-ə. 168. O, delədi 168. Aferin. Super. Qəşək. Səslərimizi alaq, təşəkkür edirik əziz müəlliməmiz, minnətdarıq, çox sağ olun. İndi yəqin ki, hamı başa düşdü, neynədik, bir də təkrar edirik. Yarım metrimiz 500-dür, 500-ü böldük 25-ə, 20 aralıq. Tank, ağac, şalban deyəndə 20-in üstünə bir gəlsən, 21. Yolun iki tərəfi dediyinə görə 21-i 2-yə vurduq, cəmi 42 ədəd tank olduğunu tapdıq. Hər tankdan da 5, üzrəsəm, 4 dənə yayma ateşi çıxdığına görə 42-nə vurduq, 4-də. Yazırsınız ki, növbəti qayda, aralıq məsafəsinin tapılması. Ya Allah, aralıq məsafəsinin tapılması. Növbəti qaydamızı yazırıq. Aralıq məsafəsinin tapılması. Səsim gəlir, müəllimələr. Bəli, yaxşı. Aha, aralıq məsafəsinin tapılması. Gedirik. Getdik növbəti məsələ. Yazırsınız ki, aha, 120 metr yolun, yazın ki, aralıq məsafəsinin tapılması. Aralıq məsafəsinin tapılması. Yəni, indi bu tip ayət yazırıq. Yazırsınız ki, 120 metr yolun, məsələdir. 120 metr yolun iki tərəfində səsim gəlirmi? Aha. 120 metr yolun iki tərəfində bərabər aralıqda cəmi 14 ağaç düzülüb. Cəmi 14 ağaç düzülüb. Cəmi 14 ağaç düzülüb. Mənə sual verin. İki ağac arasındakı məsafəni tap. İki ağac arasındakı məsafəni tap. Diqqətlə qulaq asın. Bu tip məsələ qarşımıza çıxanda həmişə yadınızda saxlayın ki,
Getdik. Buradakı cəmi 14 deyiləni, bax 2-yə, elə bir 14-ü 2-yə bölürsən, bax 14 bölə 2. Bax izah edirəm. 14-ü bölürsən 2-yə bərabərdir 7. 7 nə? Ağac. Ağac. 7 ağacın neçə arası var ay müəllimələr? Yazıram 7 ağac 6 arası var. Ağac. Deməli mənim sonra nə edirəm? Bax bu 120 metri bölürəm 6-ya. Niyə 6-ya? Çünki məndən neçə ağaç düzüldüyünü soruşub. Ağacın aralarından söhbət gedir. Ona görə 120-ni də 6-ya böləndə alıram 20 metr cavabını. Bir də təkrar edirəm, diqqətlə qulaq asın. Həmişə bu tip məsələdə 14-ü bölürəm 2-yə. Cəmi 14 dənə ağacdır. Yolun iki tərəfindən söhbət getdiyinə görə 14-ü böldüm 2-yə, aldım 7 dənə ağac. 7 ağacın neçə arası var? 6 arası var. Ona görə 120-ni də 6-ya böldüm, aldım ki 20 metrdən bir ağaclar düzülüb. Hamı başa düşdü mü? Hamı başa düşdü mü? Başa düşdüsə növbəti məsələni sizə verək. Aha. Getdik növbəti məsələyə. Yazırsınız ki 140 metr yolun hər iki tərəfində bərabər aralıqda bir dənə rəqəmləri dəyişirəm mən. 16 metrdən bir cəmi yazın görün nətər yazarsınız bunu. 140 metr yolun iki tərəfində bərabər aralıqda cəmi 16 ağaç düzülübsə, iki ağaç arasındakı məsafəni tap. Yazın görün nətər yazarsınız. Yaxdı kimi 16-nı 2-yə bölün. Həmən onda arasını tapın, sonra 140-a da həmən ədədir bölün. Asandı. Deməli, nə edirəm? 16-nı 2-yə bölürəm. Alıram neçə? 8. 8 ağacın neçə arası var? 7. Ona görə 140-ı da bölürəm 7-yə. Alıram neçə cavabı? 140-ı 7-yə bölünə 20-si qalır. Hədə, 20-si qalır. Bəli, cavab 20. 20 nə? 20 nə? 20 metr. Yadınızda saxlayın. 20. Afərin. Afərin. Qəşək, super. Ay, sağ ol. İndi yazırsınız ağac aralığı aid qarışıq məsələlər. Belə də yazın. Ağac aralığı aid qarışıq məsələlər. Nə qutarsa təzədən yenə atacağım. Ha, hələ qutarmamışam mən. Bunu bir də inşallah axşam başqa bir qrupa izah eləyəcəm saat 9-da. Yox, üzr istəyirəm 8-də. Kim istəsə gəlib baxa bilər. Deməli deyir ki, həkim xəstəyə yazın. Həkim xəstəyə. Mənə başlığına nə yazar? Qarışıq. Qarışıq məsələlər. Yəni ağac aralığı aid qarışıq məsələlər. Həkim xəstəyə. Həkim xəstəyə 4 həb yazdı. Həb dərmandır. Həkim xəstəyə 4 dənə həb yazdı ki, bunu atarsan. Aha. Bir saatdan bir həbi qəbul edən bir xəstə, bir saatdan bir həbi qəbul edən bir xəstə, qəbul edən xəstə, həbi, yəni belə deyil ki, neçə saat çəkdi dərman atmağı? Neçə saat çəkdi ki, o dərmanı atdı? Belə deyirik də, bax, həkim xəstəyə 4 dənə təb yazdı. Və hər saatdan bir bu həbi qəbul etməyi tapşırdı. Bu həbi atmağından neçə saat çəkib? Yəni, neçə saat çəkibdir ki, bu dərmanı atıb? Bunun asan yolunu öyrədim. Müəllimələr, 4 dərmanın arasını tapırıq. 4 dərmanın neçə arası var? 3 dənə əfsanə müəllimə. Sağ ol. Bu üçü həmişə burada verilən saata vurursan. 1 saat da ola bilər, 2 saat da fərq olur. Burada 1 olduğuna görə 3-ü vururam 1-ə, yazıram 3. Təkrar edirəm. Bu, buradakı dərmanın arasını tapırsan. 5 dərman olsa 4 aradır. 4 dərmandır, deməli 3 ara. 3-ü vururam buradakı saata, alıram cavabı. İndi məsələnin şərtini dəyişirəm. Yazıram ki, 5 həb tapşırıbdı. Deyibdir ki, 3 saatdan bir qəbul elə. İndi bunu siz yazın, gömlətər yazarsınız.
5 həbin neçə arası var, onu da vurursan sadədən məlum elə. Ən asan məsələdir. Nətər yazdınız? 5 dərmanın 4 arası varsa, onu da vururam buradakı sağda, yazıram 12. Aferin. Bunu da başa düşdünüz. Halal olsun. Bunu da başa düşdünüz müəllimələr. Bu tip düşəndə yaza biləcəksinizmi? Ay, sağ ol. Getdik növbəti məsələyə. Bu qarışıq məsələlər sayılır. Ay, sağ ol. Yazırsınız ki, bayram günü münasibəti ilə bayram günü münasibəti ilə münasibəti ilə 7 salut, bu salut elə bir rəqs növüdür. 7 salut 10 saniyədə, əslində rəqs növü deyil, bir elə bir ki atəş növüdür, belə deyək. 7 salut 10 saniyədən bir atılır. 10 saniyədən bir atılır. 7 salut 10 saniyədən bir atılırsa atəşkəs neçə saat davam edir? Atəşkəs neçə saat davam etdi? Neçə saat davam etdi? Aha, biz burada nəyə baxmalıyıq? Yenə 7 salutun neçə arası var? Ay müəllimələr, 6. Düzdürmü? Və yaxud da belə bilmirsən, sən bir yol öyrədinmi? Mötərzdə 7 çıxaq 1, burax 10-a. Qutardı, getdi. Bu deyiləcək 60. Görürsünüz nə asandır? Sadəcə verilən ədəddən 1 çıxıb vurursan 10-a. Yeddi uşaqlı böyük bir ailədə yazın. Səsiniz zəifdir. Bunu qırağından verək. İndi necədir? Açın görə səsin necədir? Yeddi uşaqlı bir ailədə səsin necə gəlir? Ayrı vaxtı səsiniz basıb mənim, amma görürsünüz, indi heç nə danışmırsınız. Səsin necə gəlir? Asıl. 7 uşaqlı böyük bir ailədə. Yaxşı gəlir, mənimə yaxşı gəlir. 7 uşaqlı böyük bir ailədə. Uşaqlar arasındakı uşaqlar arasındakı yaş fərqi eynidir. Yaş fərqi eynidir. Birinci uşağın 3 sonuncu uşağın 21 yaşı var. Sonuncu uşağın 21 yaşı var. Uşaqlar arasındakı yaş fərqi neçədir? Yazın. Uşaqlar arasındakı yaş fərqini tap. Asandır. Sadəcə olaraq burada 21-dən 3-ü çıxarsam yazıram 21 çıxaq 3. 21-dən 3-ü çıxanda eləyir 18 yaş. Düzdürmü? Ay, sağ ol. Sonra əgər 7 uşaqlı deyirsən, 7 uşaqlı bu rəqəmlə 7-dən 1 çıxırsan, 7 uşağın neçə arası var müəllimə? 7 uşağın əfsanə müəllimə 6 dənə arası var. Sağ ol. Sonra qısa konkret 18 bölüm 6-ya bərabərdir 3. Deməli, hər uşaqlar arasındakı yaş fərqi 3 imiş. Sağ ol, Əfsanə müəllimə. Təkrar edirəm. 21-dən 3-ü çıxdım 18 yaş. 7 uşağın 6 arası olduğuna görə 18-də böldüm 6-ya. Aldım 3 cavabını. Aydındır. İndi sizə verəcəm. Bunu yazın, birində sizə verəcəm. Müəllimələr, görürsünüz, bəzən elə dərslərimiz olur ki, bir saat keçir. Bəzən elə mövzular olur ki, yarım saat keçir. O məndən az görürsəm, hələ danışıram, qutarmamışam. Hələ danışıram, qutarmamışam. Getdik. İndi sizə verirəm. Bu 7 uşaqlı sözünü 5 uşaqlı eləyirəm. 5 uşaqlı bir ailədə
uşaqlardan balacanın deyir, birinci uşağın deyir 4 yaşı var. Böyük uşağın isə 21 yaşı var. Onlar arasındakı yaş fərqini tap. Tapın görə nə tər taparsınız. Balaca uşağın 4 yaşı var, böyük uşağın 21 yaşı var. 5 uşaqlı da bir ailədir. O arasındakı yaş fərqi nə tər tapar? Yazın görüm. Sizi verənə şükür. Yazın görüm. Siz mənim sertifikasiyada başımı uca tutasınız. Hamınız əlini keçəsiniz. İnşallah. Mən sizə görə bu qədər əziyyət çəkirəm. Siz də inşallah ki, bəhrəsini mənə verərsiniz. Onda bir dəqiqə qoy düzəldək. Bunu 16 edeyim müəllimə. Üzr istəyirəm. Bunu 16 edeyim. Böyük uşağın 16 yaşı var. Kiçik uşağın 4 yaşı var. Səsləri alın. Böyük uşağın 16 yaşı var, kiçik uşağın 4 yaşı var, 5 uşaqlı bir ailədir. Bu uşaqlar arasındakı yaş fərqini tap. Buyurun, tapın. 2. Hələ mən bilmirəm. Səsləri alın. Deməli, mən 16-dan birinci... Ay, mənə, səsləri alın dana. Buy. 16-dan 4-ü çıxana neçəsi qalır? 14. 5 uşağın neçə arası var? 4. 14-ü 4-ə bölmək olur. 12. Hə, 12. 16-dan 4 çıxandan. 10, mən burada səhv eləmişəm. Burada səhv eləmişik də, siz də səhv edirsiniz, mən də. 12-ni, 5 uşağın neçə arası var 4? 12-ni də 4-ə bölürsən, cavab 3 alırsan. Deməli, yaş fərqi neçə imiş? 3 imiş. Bir də təkrarlayaq, səsləri alın. Alın o səsləri, əsəbləşdirməyin məni. Buyur. Deməli, birinci nə elədik? 16-dan, yəni böyük uşaqdan, qayda kimi yazın, böyük uşaqdan balaca uşağın yaşını çıxdıq. 5 uşağın 4 arası olduğunu tapdıq və aldığım ədədi böldüm 4-ə. Yəni, 12-ni 4-ə böldüm, aldım 3. Başa düşdünüz bura kimi. Əla. Çox gözəl. Super. Qapalı sahə məsələləri qaldı. Onu da inşallah ki, saat... Deməli, işi də başa salacağım. 8-də başa salacağım. Bir dənə bu tip bir dənə var. Onu da başa salın, sonra qutaraq. Qapalı sahədə başa salacağım, ağac aralıqda. Onu da saat 8-də başa salacağım, 2 videonun ikisini də atacağım. Yaxşı mı? Getdik. Deyir ki, bir-birindən, yazın. Bir-birindən. Bir-birindən. 3 vahid. Bir-birindən 3 vahid fərqli, görün sizə nə gözəl yolur gedəcəm. Bir-birindən 3 vahid fərqli 40 ardıcıl ədədin 40 ardıcıl ədədin 40 ardıcıl ədədin sonuncusu 130 olarsa ən kiçik ədədi tap. Ən kiçik ədədi tap. Təkrar edirəm məsələni. Deyir ki, bir-birindən 3 vahid fərqli 40 ardıcıl ədədin sonuncusu 130-dursa, ən kiçik ədədi tap. Ay, gözəl müəllimələr. 40 ardıcıl ədəd dediyinə görə, mən 40-dan birini çıxıram, yazıram 39. Ay, sağ ol. Sonra 3 vahiddir. 39-u vururam 3-ə. Bu eləyir nə qədər? 130. Sağ ol. Məlumələr, düz, yox, məlumələr. Mən nağardım. 3-ü vuranda 39-a nə? 39-u çavurun, görə neçə eləyir? 39-u çavurun, 9 dəvə üçün 27, 7, 2 yarda, 3 dəvə üçün 9, 117. Sadəcə olaraq 130-dan da 117-sini çıxıram. Qutardı, getdi. Görün, nə asandı. 130-dan 117-sini çıxın, görək. Bir dənə də izah eləyəcəm bunu. Bir dənə tez hesablayın. Mənim axşamı bağışlayın bir dəqiqə. Bizim dərsimizdən 6-cı bazar günü deyil. Ay Allah, müəllimə, əlavədir, əlavə, əlavə. İstəyən qoşular. Əlavə, çox sağ ol. Sağ ol. Cavab 13. Bir də izah eləyirəm, diqqətlə qulaq asın. Mən əlavə dərsləri çox atacağım. Kim istəsə qoşula bilər. Bəli, sizin dərsiniz 6 bazar. Deməli, 40 ardıcıl ədəd dediyinə görə, həmişə bu söhbəti yadınıza saxlayın. 40 ardıcıl söhbəti varsa, sadəcə verilən ədəddən 1 çıxdım, 39. 3 vahid dediyinə görə 39-u vurdum 3-ə, 117. Və verilən 130-dan da 117-sini çıxdım. Cavab 13. Bax, bu tip məsələ düşür. İndi birini də sizə verirəm, siz yazırsınız. Yazırsınız. Bir-birindən
bir-birindən 3 vahid fərqli, 3 vahid sözü qalır. Bir-birindən 3 vahid fərqli 30 ardıcıl ədədin sonuncusu 124-dür. Kiçik ədədi tap. Buyurun yazın. Bir-birindən 3 vahid fərqli 30 ardıcıl ədədin sonuncusu 124-dürsə, ən kiçik ədədi tap. Buyurun həll edin. Yazın görüm. Asandı. Asandı. Ay sağ ol Afət müəllimə, super. Ay sağ olun Afət. Deməli 30 ardıcıl ədəddən söhbət getdiyinə görə mən 30-dan birini çıxıram, yazıram 29. 3 vahid dediyinə görə 29-u vururam 3-ə. Nə qədər eləyir 29-u 3-ə vuranda ay müəllimələr? 9 ə 3 7 2 ya da 2 ə 3 bir də 77 eləyirmi? Səhv yoxdur. 87. Sonra 124-dən də verilən 124-dən 87-ni çıxdım, aldım neçə? 47 cavabını. Afərin. Ağac aralıq məsələsində birinci hissəmizin sonudur. Bir dənə burada qapalı sahə məsələləri qaldı, onda saat gecə 8-də izah eləyəcəm.